Bankların cəlb etdikləri depozitlərə görə Mərkəzi Bankda saxlamalı olduğu məcburi ehtiyat faizi artırılıb. Məcburi ehtiyat norması milli valyutada depozitlər üzrə 4%-dən 5%-ə, xarici valyutada depozitlər üzrə isə 5%-dən 6%-ə qaldırılıb. Bəs məcburi ehtiyat faizinin artması kredit faizlərinə necə təsir edəcək? Pravda az xəbər verir ki, məsələ ilə bağlı Mərkəzi Bankdan trendə verilən açıqlamada bildirilib ki, Mərkəzi Bankın İdarə Heyətinin müvafiq qərarları ilə məcburi ehtiyatların norması, hesablanması və saxlanması qaydasında və məcburi ehtiyat normalarında dəyişikliklər Mərkəzi Bank tərəfindən pul təklifinin daha effektiv tənzimlənməsi, uçot dərəcəsi üzrə faiz dəhlizinin faizlərə təsirinin gücləndirilməsi, bank sistemində likvidliyin təmərküzləşməsinin məhdudlaşdırılması, habelə də dollarlaşma meyillərinin stimullaşdırılması məqsədilə edilib. Qiymətləndirmələrə görə məcburi ehtiyatlarla bağlı qeyd olunan dəyişikliklər bank sektorunun xərclərinə əhəmiyyətli təsir etmir. Dəyişikliklərin manatla ötəliklərin maya dəyərinə orta hesabla cəmisi 0,16%, xarici valyutada ötəliklərin dəyərinə isə 0,01% təsir emək ehtimalı var, lakin Mərkəzi Bankın belə bir gözləntisi yoxdur, deyə məlumatda qeyd edilib.